keçirik biz kimə? Azər, sən deyirsən, mən deyim. İsmailla evim. Gəlin elə evimizdən söhbət düşmüşkən, qonşularımızı oyatmışkən, İsmail da gedib bu səfər Səməd Vurğunun ev muzeyini çəkib göstərib. Səməd Vurğunun öz həyat yoldaşı Xavər xanıma yazdığı o özəl məktubdan sizə xəbər alacaq. Amma bu xəbəri mən yox, deyirəm elə gəlin İsmailın öz dilindən eşidək evim rubrikasında. Aydan mı, güneşten mi yarandın, de nedensen, halkın gözü de, kalbi de, vicdanı da sensen. Azərbaycan ədəbiyyatında elə şəxsiyyətlər var ki, onlar heç vaxt unudulmur. Bu mütəfəkkirlərdən biri də xalq şairi Səməd Vurğundur. Bu dəfə onun yaradıcılıq ocağı olan Ev Muzeyinə baş çəkdik. ...1974-cü ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə təşkil edilən Ev Muzeyinin 1975-ci il oktyabrın 6-sında təntənəli açılışı olur. Ötən müddətdə muzeyin fondu xeyli zənginləşmiş, yeni ekspozisiya bölmələri yaradılıb. Böyük Azərbaycan şairi Səməd Yusifoğlu Vəkilov 1906-cı il 21 mart Qazaq qəzasının Yuxarı Salahlı kəndində müflisləşmiş bəy ailəsində anadan olub. Şair kiçik yaşda anası Məhbub xanımı itirib. Səməd və qardaşı Mehdi xan, atası Yusif ağanın və ana nənəsi Ayşə xanımın himayəsində böyüyür. Nənəsi vəfat etdikdən sonra Səməd və qardaşının qayğısını bibiləri, xan qızı Vəkilova çəkir. Səməd ilk təhsilini kəndlərindəki 5 illik Rus-Tatar məktəbində alır. 1918-ci ildə görkəmli ədəbiyyatşünas və maarifçi Firudin bəy Köçərlinin Qazaqda təşkil etdiyi müəllimlər seminariyasında Səməd və qardaşı Mehdixan təhsil alır. Seminariyanı bitirdikdən sonra bir müddət müəllimliyə edən Səməd Vəkilov Moskva Dövlət Universitetinin Ədəbiyyat Fakültəsində təhsil alır. 1930-cu ildə ilk kitabı Şairin Andı, 1932-ci ildə Fanar, 1933-cü ildə isə Komsomol Səsi kitabları nəşr olunur. Bundan əlavə, muzeydə ədəbiyyatımızın incilərindən olan Azərbaycan şeirinin əl yazmaları qorunub saxlanılır. Səməd Vurğunun tərcüməçilik fəaliyyəti də zəngin olmuşdu. O, Puşkinin Yevgeni Onegin əsərini tərcümə etdiyinə görə Puşkin medalına layiq görülmüşdü. Şota Rustavelinin Pələng Dərsi Geymiş Pəhləvan, Nizami Gəncəvinin Leyli və Məcnun əsərlərini dilimizə tərcümə etmişdir. Şair təbiəti çox sevirdi, ona görə də Vurğun təxəllüsünü götürmüşdü. Bu stenddə siz şairin papağını, paltosunu, tüfəngini, sazını, gödəkçəsini və son patrondaşını görürsünüz. 1932-ci ildə Səməd Vurğun Abdulla Şaiqin evində qonaq olarkən Xavər xanım Mirzəbəyovla tanış olur və onlar nişanlanırlar. 1934-cü ildə onlar ailə həyatı qurur. Bu izdivacdan onların Yusif, Səməd və Aybəniz adlı 3 övladı olur. Muzeydə nümayiş etdirilən əl yazmalar içində şairin həyat yoldaşına ilk və son anlarında yazdığı məktubu xüsusi maraq doğurur. Gördüyünüz bu otaq Səməd Vurğunun qonaq otağıdır. Bu masa arxasında şairin sevimli dostları, sadə zəhmətkeş insanlar, onun şeirlərinin ilk dinləyiciləri əyləşib Səməd Vurğunun qonağı olmuşlar. 1956-cı il mayın 13-sində şairin 50 illik yubileyi keçirilir. Lakin təəssüf ki, şair xəstəliyi üzündən bu yubileyə qatıla bilmir və bu gördüyünüz radio vasitəsilə o yubileyin gedişatını izləyir. ...1937-ci ildə Səməd Vurğun Ölməz dram əsərini Vaqifi yazır. 1938-ci ildə bu əsər böyük bir uğurla dram teatrının səhnəsində, daha sonra Rus dram teatrının səhnəsində oynanılır. 1945-ci ildə yazdığı fəlsəfi dram olan insanda qalib gələcəyimi cahanda Kamal bu gün də öz aktuallığını qoruyub saxlayır. Gördüyünüz rəf şairin qələm yoldaşı Abdulla Şaiq tərəfindən ona hədiyyə edilmişdir. Müzik
Bu otaq Səməd Ruhunun yataq otağıdır. Gördüyünüz kimi Səməd Ruhunun yaşam tərzi də özü kimi sadə olub. Sağ çarpayı Səməd Ruhunun. Bu stenddə şairin paltosu, şlyapası, şərfi və əsası nümayiş etdirilir və stendin yanında şairin ömrünün sonunda çəkdirdiyi şəkil asılmışdır. 1956-cı il mayın 27-sində böyük Azərbaycan şairi dünyaya əbədi gözlərini yumdu. Bu stenddə siz şairin vida mərasimindən olan şəkilləri görürsünüz və burada Fuad Əbdürrəhmanov tərəfindən hazırlanmış şairin ölüm maskası nümayiş etdirilir. El bilir ki, sən mənimsən, yurdum yuva məskənimsən, anam doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Bu dəfə biz böyük Azərbaycan şairi Səməd Vuruğunun yaşayıb yaratdığı ev muzeyinin qonağı olduq. Bütün oyananlar üçün İsmail Quliyev və Vüsal Həşimov.